En kıymeti budur. Bir gün cətədə var. Yaxşı. Yaxşı yaşayıram da indi yavaşmış. Hamısını saxlayırsın. Ha. 99 yaşlı Mirməhəmməd baba bütün yaxasını dolduran medalları elə-belə almayıb. Böyük Vətən müharibəsində şücaətinə verilən qiymətlərdir. Bugün üzərində fəxrlə, qürurla gəzdirdiyi bu medallar və nişanlar. 1941-ci ildə könüllü olaraq Böyük Vətən müharibəsində yollananda Mirməhəmməd Əliyevin 21 yaşı var idi. Bakıdan hərbi xidmət göstərəcəyi Kırma qədər yolu o qədər də asan keçməyib. Yol boyu bir neçə dəfə ölümlə üz-üzə gəlsə də Kırma çatır. Çıxdı çölə gördük 3 nəfər. Soldat deyə propuska. Propuska da yoxdur. Bilmirdik. Sıvıl ki, biz bəcəli. Tutlar bizi aparırıq kombinatoraya. Ki, güllələmək. Ofisər çıxdı. Azərbaycan istəyir, dedi, bəli. Sizin çəsiniz və məktəbdir burada. 10 metr olsa məktəb vardı. O məktəbdə gedin ora. Dedi, bizə deyir, güllələmək olay. Deyir ki, qələt edirlər. Gedin ora. Çıxdı, getdik ora. Orada seçdik. Böyle bizi seçti mənim komandara dilini. Xidmətə başladığının 3-cü ayında almanlar hərbi hissəni bombalayır. Mirməhəmməd baba başından, ayağından və qolundan qəlpə yaraları alır. Hərbi hospitalda müalicə olunduğu 2 ay ərzində tibb işçilərinə köməkli edir. Bunu nəzərə alan komandiri hərbi xidmətə yararlı olmadığından Mirməhəmməd Əliyevin xidmətə tibbi personal kimi davam etməsinə qərar verir. Xidmətin sonuna qədər az qala bütün müharibə bölgəsini dolanır. Ən sonda da Hitlerin stolunda əyləşmiş azərbaycanlı olur. Bizi apardılar oradan da daha. Ukraynaya, Belarusiyaya, Kiyevə qədər apardılar. Ondan sonra da apardılar Polşaya, Polşadan sonra apardılar bizi Berlinə. Berlinə qədər getdik, Avstriyaya getdik. Avstriyada getdim dedim, Hitler harada oturmuşdu, dedi, o kabineti falan yerdədir. Getdim ki, Hitlerin kabinetində oturdum, kristasında. 1945-ci ildə müharibə bitdikdən sonra Mirməhəmməd babanın xidməti bitmir, Yaponiyaya göndərilir. Nəhayət 1947-ci ildə Bakıya qayıdır. Amma həmin dövrdə Azərbaycandakı vəziyyət ürəyə açan olmadığından Mirməhəmməd Əliyev yollanır Özbəkistana. Ömrünün 35 ilini Özbəkistanda yaşayır və 1990-cı illərdə müstəqillik əldə etdikdən sonra Azərbaycana qayıdır. Mirməhəmməd dayının ailə həyatı da rəngarəng olub. 99 yaşlı veteran 5 dəfə evlənib və ömür gün yoldaşlarının hamısı azərbaycanlı olub. Hazırda qızlarından birinin yanında qalan Mirməhəmməd Əliyev ən çox kiçik kürəkəni Arif bəydən razılıq edir. Deyir, o məni ölümdən qutarıb. Elə Arif Hüseynli də doğma oğlu kimi Mirməhəmməd babanın əli ayağı olub. Heç yerdə onu tək qoymur. 3 dənə qızdır, 2 oğlan. Oğlan Sovet Ministrə işləyirdi. Neçə nəvəniz var? Nəvə 18. Maşallah. Hamısı gəlib gedir yanınıza? Yox. Gəlmirlər hamısı. Hamısı işləyirlər. Hamısı evləniblər. Ailəsi var. Evləri var. Mən gedirəm hamısı buralara. 99 yaşlı veteran həyatından elə də narazı deyil. Deyil, 500 manata yaxın təqaüd alıram. Bir tək istəyim can sağlığıdır. Allah əsirgəməsin Mirməhəmməd baba. Allah xeyirlər verməsin. Allah. Allah sizə can sağlığı.